Türkiye'de təhsil almaq üçün ingilis dilini bilmək vacibdirmi? Buyurun mənimə. Xeyr, Türkiye'de təhsil almaq üçün ingilis dilini bilmək vacib deyil. Siz YÖS imtihanı ilə Türkiye'de həm ingilis dilində, həm də türk dilində təhsil ala bilərsiniz. Əgər siz türk dilində təhsil alsanız, türk dili bilikləriniz kifayət etməlidir təhsiliniz üçün. İngilis dilində təhsil almaq istəsəniz, ingilis dili bilikləriniz kifayət qədər olmalıdır ki, siz ingilis dilində təhsil ala biləsiniz. Əgər sizin dil bilikləriniz kifayət qədər deyilsə, o zaman siz bir il hazırlıq oxumaqla yenə də təhsilinizi davam etdirə bilərsiniz ingilis dili və ya türk dili üzrə.